BMT'nin 5 daimi üzvünü küncə çıxışdırmalıyıq. Unikalog xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ABŞ-da jurnalistlərə açıqlamasında deyib. Radikal addımlar barədə hər zaman danışıram. 5 daimi üzvdən əlavə 189 ölkənin hər biri qətiyyətli addım atarsa, bu daimi üzvləri küncə çıxışdıra bilərik. Bununla bağlı yol xəritəsi var. Məsələ ilə bağlı BMT Baş Assambleyasına yazılı forumda təzyiqlər, fövqəladə toplantılarla müəyyən hədəflərə nail ola bilərik, deyə Erdoğan bildirib.